Salam. Real intervyu efirindəyəm. Həm söhbətimiz Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı keçmiş fürqələrdə və səlahiyyətli səfiri, eyni zamanda Adətən Minsk qrupunun Amerikalı keçmiş həmsədri, tanınmış siyasi ekspert Matthew Bryce-dır. Hər vaxtınız xeyir olsun. Sizi Azərbaycanda görməkdən məmnunam. Mən də sizi görməkdən məmnunam. Sağ olun. Sizinlə bir neçə dəfə Skype vasitəsilə müsahibə çəkmişik. İndi isə burda qarşımızda əyləşmisiniz. Bu bizim üçün çox böyük şərəftir. Yes, great to be with the real person. Thank you so much. İlk növbədə Azərbaycanla səfərinizin təfərrüatını öyrənmək istərdik. Bəli, son 13 aydan sonra mən ilk dəfədir ki, hazırda yaşadığım Türkiyəni tərk edirəm. İlk səfərimi də Azərbaycan etmişəm. Mən bura konfransda iştirak etmək üçün gəlmişəm. Səf etmirəm sizə 30-40 ekspert təşrif etdirib. Bu ada universiteti eləcə də mərkəz tərəfindən təşkil olunub. Prezident Əliyev də bu tədbirdə iştirak etdi. Ekranda da görürsüz. Bundan başqa Hökumət Hacıyev, Xarici İşlər Naziri Ceyhun Bayramov da iştirak edirdilər. Həqiqətən çox böyük müzakirələr aparılırdı. Burada insanlar danışmırdı. Hər şey sual-cavab əsasında, beyin fırtınası əsasında formalaşırdı. Cənubi Qafqazın gələcəyinə dair maraqlı müzakirələr aparıldı. Question answer brainstorm think think what what could the future be for the South Caucasus? Dünənki görüşdən daha doğrusu dünən keçirilən konfransdan Cənubi Qafqaz regionu üçün nələri gözləməliyik? Sizin təhliliniz. Well, I mean today we were just understanding each other's points of view and trying to figure out uh... Bu gün bir-birimizin mövzuya dair baxışlarını başa düşdük. Cənubi Qafqazın gələcəyi üçün hansı yolun ən yaxşı olduğundan danışdıq. Mənim təsüratım budur ki, Prezident Əliyev hər şeyi açıq-aydın izah etdi. Azərbaycanın planları: onun tarixə gedici xəttini dəyişərək Qarabağ məsələsini həll etməsi və işğaldan azad edilmiş ərazilərin yenidən inşası. Biz Azərbaycanla Ermənistan arasında normal münasibətlərin tərəfdarıyıq. Qarabağda yaşayan Ermənilər Azərbaycan vətəndaşlarıdır. Azərbaycan öz ərazilərinə investisiya qoyacaq. Onları dirçəldəcək. Ermənistan isə hələ də müharibənin şokundan ayla bilmir. Ölkə siyasi böhran içindədir. You, today you was in the new park. Siz Hərbi Qənimətlər parkında da oldunuz. Bu barədə fikirlərinizi bölüşmək maraqlı olardı. Buyurun. It was it's very powerful experience and uh, I've never seen anything like it where you have the actual Bu həddindən artıq qüdrətli təcrübədir. Mən beləsini heç vaxt görməmişdim. Müharibədə istifadə edilmiş silahları görmək, müharibədə iştirak etmiş insanların, onların təchizatını içərədən görmək çox maraqlıdır. Muzey öz qüdrəti ilə bizə müharibənin dəhşətlərini nəql edir. Bu muzey həm də Azərbaycan ordusunun böyük qələbəsinin nümunəsidir. And also This this tremendous greatest military victory in the history of Azerbaijan. Ya. Gelin bir qədər də sizin Ağdam səfərinizdən danışaq və orada baş verənləri, gördüklərinizi bizə öz prizmanızdan təqdim etməyiniz yaxşı olardı. Yəni salamat məkan, salamat abidə qalmayıb. Ağdam tamamilə dağıdılıb və bunları vəce Braziliya necə görür? Ağdam Yeah, this is my second time in Agdam. I visited Agdam, I think, in 2007 when I was the U.S. coach. Demali, so I was there during 2007 during my time as OVC Minsk Group coach here. Yeah, but. Uh, Bu, mənim Mən 2007 Biz ora Ermənistan tərəfindən daxil olmuşduq. Ermənlər bunu tələb edirdi. O zaman Azərbaycan üçün bu çox ağrılı idi. Azərbaycan Minsk qrupunun danışıqlar prosesinin irəliləməsi üçün buna icazə verməli oldu. Bu dəfə emosiyaları keçən dəfəki səfərdən qat-qat güclü idi. Burada müharibə gedib. Bilirsiniz bu mənə nəyi xatırladır? Polşa Varşavadakı 1945-ci ildəki mənzərəni xatırladır. Adolf Hitler buranın sistematik olaraq dağıdılmasını əmr etmişdi. İtler Varşavanı bir cazə olaraq darmadağın etməyə qərar almışdı. Ağdamda mənzərə eyni ilə belədir. Ağdamda salamat heç nə yoxdur. Ermənilər nəinki burdakı əhalinin mülkünü, malını dağıdıb, hətta onların evlərinin qapısını, darvazasını, pəncərəsini, taxta şalbanını belə yerindən yeksan ediblər. Mən bu mənzərəni görəndə düşünürdüm ki, 1993-cü ildə bir səhər yuxudan ayılan və öz əvvəlki həyatına əlvidə demək olan uşaqlar, atalar, analar, bacılar, qardaşlar necə də yazıqdı. Bunu düşünmək belə necə də ağrılı idi. Mən indi bunu daha yaxşı başa düşürəm. Əlbəttə ki, Dağlıq Qarabağ problemi köçkünlər və qaçqınlar üçün də necə ağrılı idi. Müzakirənin hərbi dövrü başa çatdıqdan sonra mənə tez-tez sual verirlər ki, sizcə Azərbaycan xalqı bunlara necə reaksiya verəcək? Mən belə doğmuş səhəri görəndə düşünürəm ki, bunu heçcür bağışlamaq olmaz. Bu qətlarlıq və barbarlıq aktıdır. Mən gördüyüm binalar müharibə zamanı dağıdılmayıb. Çünki ermənlər evlərə soxulub, evləri qərat edib, evlərin qapılarını, pəncərələrini, əhalinin bütün malını belə aparıblar. Əlbəttə buna ehtiyac yox idi. Bu heç bir siyasi məqsəd daşımır. Bu sadəcə vəhşilik idi. Uh, President Aliyev said about the Zangezur corridor and a few time uh, we Biz, bir neçə dəfə sizinlə Zəngəzur dəhlizini müzakirə etmişik. Uh, Bünənkı tədbirin nəzər nöqtəsindən uh, boylansaq, Zəngəzur dəhlizi Cənubi Qafqazın inkişaf perspektivi uh, kimi necə görünür? Uh, Zangezur uh, corridor is part of this view. Of course it is it's one of the most important elements and President Aliayev spent a lot of time today helping us understand Albatta ki bu ən vacib elementlərdən biridir. Prezident İlham Əliyev bu gün bunu dəfələrlə təkrarladı və bizim inkişaf layihələrinə başa düşməyimizə kömək etdi. Burada yeni yol tikintiləri ilə bağlı böyük işlər gedir. İşğaldan azad edilmiş torpaqlarda infrastrukturun inkişafı ilə bağlı böyük planlaşdırma işləri gedir. Bu dəhlizdən su, elektrik və bu kimi bütün infrastruktur keçəcək. Biz Zəngəzur dəhlizinin həqiqətən nəinki Azərbaycan-Ermənistan, hətta İran və Rusiya əməkdaşlığının dinamikası üçün böyük imkanları barədə danışdıq. Bu koridor əhəmiyyətli yolları özündə birləşdirir. Mənim ölkəm, Amerika Birləşmiş Ştatları bəlkə də İranın belə imkanına sevinmir, lakin Amerika Birləşmiş Ştatları burada bir rol oynamır. Məni bazar günü və bazar ertəsi bu konfransda Prezident Əliyevin qeydləri, xarici işlər naziri Ceyhun Bayramovun fikirlərini eşitdim. Azərbaycan tarixdə ən böyük hərbi qələbəsindən, ən böyük diplomatik qələbəsindən sonra bu məqama gəlib çatıb. İndi o öz müqəddəratını həll edəcək qərarları özü verir. Azərbaycan Zəngəzur dəhlizi ilə bağlı Rusiya və İranla işlər aparır. Bu Azərbaycan üçün strateji cəhətdən əhəmiyyətlidir. And Iran in the Zangezur corridor, but it's also going to be able to develop projects that it thinks makes sense for Azerbaijan and its its strategy going forward. Bir ay öncə Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden prezident İlham Əliyevə təbrik məktubu göndərmişdi və məktub kifayət qədər yeni nüansları ilə yadda qalırdı. Necə bilirsiniz, bu məktub Amerika ilə Azərbaycan arasındakı münasibətlərdə yeni dövrün başlanğıcı kimi dəyərləndirilə bilərmi? No, it's not at all. I mean, you know, I think every Nowruz the President of the United States Bu məktub əvvəlkilərdən bir qədər fərqli idi. Çünki bu məktubda Amerika Birləşmiş Ştatları və Azərbaycanın indi yeni enerji layihələri üzrə daha sıx əməkdaşlıq edə biləcəyi vurğulanırdı. Bu Xəzər dənizində Türkmenistanla dostluq yatağının birgişlənməsi barədə əməkdaşlıqla bağlı ola bilər. Mən Dağlıq Qarabağ münaqişəsinin həllində Amerika Birləşmiş Ştatlarının sülhü dəstəklədiyi barədə danışmışam. Amerika Birləşmiş Ştatları bu məsələ ilə məşğul olub. Əslində isə Amerika Birləşmiş Ştatları Cənubi Qafqaza təziq göstərmir. Bu prezident George Bush və ya Obama administrasiyası kimi deyil. Bush Donald Trump hakimiyyət zamanı olduğu kimi geri çəkilə bilməz. Bush administrasiyası zamanı olduğu kimi bu məsələyə daha dərindən cəlb oluna bilməz. Mən belə başa düşürəm ki, dövlət katibi Lincoln hələ Azərbaycanda heç kimə zəng vurmayıb. Hələ Biden administrasiyası öz strategiyasını aydınlaşdırmağa çalışır. Bütün dünyada onun bir çox prioritetləri və imkanları var. Pandemic in the United States. Prezident Biden ilk növbədə nəyə? Amerika Birləşmiş Ştatlarında bütün dünyada COVID ilə mübarizəyə üstünlük verir. Bu onun üçün ən böyük prioritetdir. Onun ikinci prioriteti isə AB iqtisadiyatını gücləndirmək idi. Xarici siyasətə gəldikdə isə Biden administrasiyası hələ Cənubi Qafqazla bağlı öz planlarını açıqlamayıb. Amerika Birləşmiş Ştatlarının Çin hökuməti ilə ciddi problemləri var. O cümlədən İranın nüvə razılaşmasını geri qaytarmaq ilə bağlı Rusya ile alaqalarda yaddan çıxarmak olmaz. Biden administrasiyasının Canobi Qafqaz ile alaqaları yenilenebilir. Mən buna ümid edirəm. Uh, I want to back to uh, the uh, lands. Men işgaldan azad edilmiş arazilerimize yeniden gayet maksdiyim. Siz prosesi nece görürsüz? Uh, how can you see the process? Well, the first thing that has to happen is that the, all the mines that are there. Təhlilçilərbədə ərazi minalardan təmizlənməlidir. Düşünürəm ki, Ermənistan minalanmış ərazilərin xəritəsini təqdim etməlidir. Bunu etməməklə o, beynəlxalq humanitar qanunu pozur. Beynəlxalq qanun bunu tələb edir. Bilirəm ki, müharibə bitəndən bəri yüzlərlə mülki vətəndaş minalar nəticəsində həyatını itirib. Onların qarşısını almaq lazımdır. Minalardan təmizlənmə uzun müddət 3 ilə yaxın vaxt aparacaq. Eyni zamanda Azərbaycan hökuməti yenidən qurma işləri planlaşdırır. Büdcədən pul ayırmaqla böyük yenidən qurma işlərinə start verilib. Yollar, dəmir yollar, elektrik xətləri çəkilməyə başlayıb. Prezident Əliyev qeyd edib ki, ola bilsin ki, 1-2 ilə məcburi köçkünlər və qaçqınlar öz torpaqlarına qayıda biləcək. 2 ilə böyük layihələr həyata keçiriləcək.

I think it's pretty clear that a lot of companies would like to get that business, would like to be involved not because they're being Такə nice. də aydındır ki, bir çox şirkətlər burada iş qurmağa çalışacaq. Təkçə kömək üçün yox, pul qazanmaq üçün əlbəttə. Prezident Əliyev vurğuladığı kimi, Azərbaycan dostlarına hər zaman dəstək eləyir. Əgər sən Azərbaycanın dostu olduğunu sübut etmisənsə, Azərbaycan hər zaman sənin yanında olacaq. Bu müharibə zamanı Azərbaycan əsl dostlarını tanıdı. Bu dostlar arasında Türkiyə, Pakistan və İtaliya var idi düşünürəm ki bu müqavilə adadları çəkilən ölkələrin şişətlərinin payı daha çox olacaq. Thank you so much, cənab Brison, mövqeyinizi, fikirlərinizi tamaşaçılarımızla bölüşdüyünüz üçün sizə dəyərini təşəkkürümüzü bildiririk. Ümid edirik ki, sizi tez-tez Azərbaycanda görəcəyik. Çok sağ olun. Thank you. Thank you. Təşəkkür edirəm. Keçədiki Raymond Tervinin həmsöhbəti hazırda Bakıda səfərdə olan Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı keçmiş vəvqaladı və səlahiyyətli səfiri. Eləcə də Atatimis qrupunun keçmiş Amerikalı həmsədri Matthew Braiza idi. Sağlamat qalın.